Ümumiyyətlə, belə bir platforma olması bir ilkdir Azərbaycan üçün və çox təqdirə layiq bir haldır ki, Diaspor Təşkilatı belə bir layihə ərsəyə gətirib. Öz növbədə Təhsil Nazirliyinə və Diaspor Təşkilatına minnətdarlığımı bildirirəm. Dünya üzrə Azərbaycanın ayında çox səfərləniblər və bizim aramızda olan o əlaqə itib, amma bu forum sayəsində nə yaxşı ki, bu forum var və biz bir-birimizi tanıdıq. Təcrübələrimizi bölüşdü. Misal üçün, öz sayımda deyə bilərəm ki, həkimlər arasında biraz boşluqlar var. Misal üçün, biz Almanya'da olan həkimlər birbirimizi tanıyır, forumda təşkil olunur, amma Almanya-Türkiyə arasında, Almanya yaşayan Azərbaycanlı həkimlərlə, Amerika yaşayan həkimlər arasında bir problemlər var. Yəni, biz əlaqələrimiz yoxdur, amma burada çox kayıqlarla tanış olduq və müzakirə apardıq ki, necə gələcəkdə biz Azərbaycan elmi təhsil verə bilərik, hansı layihələr bir yerdə edə bilərik. Bildiyimiz kimi, müştərək layihələr daha çox dəstəklənir və düşünürəm ki, gələcəkdə bir yerdə olan layihələr bizim Azərbaycanlı alimlərlə bircə işlərimiz, bircə layihələrimiz həm Azərbaycan elminin inkişafına səbəb ola bilər, həm də ki, bizdə olan, bizim qalan təcrübələrimizi biz buradakı alimlərlə bölüşə bilərik. Həmçinin bu da bizim yenə də elimizin inkişafına səbəb olacaq. Və deyirəm ki, panel müzakirələrdə Azərbaycanda olan elmin inkişafını gördük. Sözsüz problemlər var və biz də bu problemləri həll etmək üçün buradayıq. Ümid edirəm, bu forum davamlı olacaq və indi bugünkü gündə biz forumun öz diskusiya mərkəzində hədəflərimizi müəyyən edəcəyik gələn il üçün və ümid edirəm ki, bu bütün bizim cəmiyyət üçün, bütün xalqımız üçün bir əhəmiyyətli bir forum olacaq.